kaldıran bildirinin imzalanmasının ardından meydanlara koştu. Gence'de Azatlık Meydanı'na gelen yüzlerce Azerbaycan vatandaşı ellerindeki Türk bayrakları ve Azerbaycan bayraklarıyla meydanda büyük bir sevinç yaşıyor. Sadlıq. Qarabağ bizimdir. Türkiyə sağ olsun. Azərbaycan sağ olsun. Şükür bu günümüzə. Mən gedir yanıma. Tərşəyim qaçsın oğuz yurduma. Bilən də düşman gedir yanıma. Canlar can gedir yanıma. Can gedir. Çox sevindik. Şükür Allah'a. Çox şükür. Hamının gözü aydın olsun. Bizim də Türkiyənin də. Hamımızın gözü aydın olsun. Amin. Hamının gözü aydın olsun. Çox şükür. Çox şükür. Sağ olun. Sağ olun. Sağ olun. Başkomandana Recep Tayyip Erdoğan'a, İlham Aliyev'e, Azerbaycan ordusu yaşasın, var olsun. Bu sevinç 28 yıl sonra geldi. Çok güzel geldi, çok şükür. Bugüne çok şükür, var olsun. Torpaqlarımıza qayıdırıq deyirəm. İnşallah 28 ildən sonra biz özümüz məcburi köçürüdük, Kəlbəcərli. Allah şəhidlərimizin qanını yerdə qoymadı. Əs ordumuzun canını sağ eləsin. Ali başkomandarımız var olsun. Türkiyə var olsun. Azərbaycan, Türkiyə. Bir millət, iki dövlət. Sağ olun. Çox mutluyuz. Mənim qardaşım hərbiçidir. Çox təşəkkür edirik hamıya. Türkiyə, Azərbaycan iki qardaşdır. Biz bir yerdə qələbə çaldıq. Ümid edirik ki, bu qələbəmiz Azərbaycanın hər yerində olduğu kimi, Türkiyədə də belə bizi kimi mutlu şəkildə qeyd olunur. Biz bundan əminik. Təbrik edirik. Sevincimiz sonsuzdur. Yəni, bunu dillə ifadə eləmək olmur. Onu ancaq yaşamaq olar. O kadar gözalcı dinlen değil aslında öyle. Dinlen demeyi olmaz. Yaşasın Azerbaycan, yaşasın Türkiye. Karabağ Azerbaycan'dı. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.